Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxanaçı Rəşad Dağlı'nın az yaşlı oğlu Yusif Əmirov sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Baku Veys xəbər verir ki, o şəxsi Instagram hesabında atası ilə meyxana dediyi görüntüləri paylaşıb. Onlar birlikdə Rəşad Dağlı'nın repci pasterlə səsləndirdiyi Şir həmişə şirdiri oxuyublar. Meyxanaçının az yaşlı oğlunun bu paylaşımı sosial şəbəkə istifadəçilərini təsirləndirib. Onlar Yusifə təsəlli veriblər. Rəşad Dağlı'nın tezliklə azadlığa çıxaraq meyxana meydanına qayıdacağını bildiriblər.